Çox sağ olun Ayşən xanım. Təşəkkür edirik sizə. Doğrudan da Gülağa müəllimin repertuarı çox genişdir. Hər dəfə biz hansısa bir klassik mahnını axtarıb tapanda görürəm ki, o mahnı doğrudan da Gülağa müəllimin ifasında var. Özdə Ayşən xanım, sözünüzdə qüvvət elə dürüst, elə bir mükəmməl ifadır ki, sanki məktəbdir. Elə qulağa asırsan, elə ifalar var ki, valla qulağa asırsan görsən, gözəldir, özünə məxsusdur. Amma şəxsən mənim öz təcrübələrimdən irəli gələrək bunu söyləyirəm. O ifaçıdan öyrənmək olmur. Amma Gülağa müəllim elə bir zəngin irs qoyub, elə bir gözəl bir ifa qoyub gedib ki, sözünüzdə qüvvət qaynaqlanmaq olur. Düzdür, həm mütləq şəkildə. Həm də oradan da ilk mən mahnı axtaranda klassik bir bəstəkar mahnısı. İlk elə Gülağa müəllimin adını yazıram ki, oradan da bu mahnı onda var. Və sevinirəm ki, belə sənətkarlardan bəhrələnirik. Çox sağ olun, təşəkkür edirəm Ayşən.